Şəkidə insan əli ilə yaradılmış ən gözəl yerlərdən birindəyik. İnsan əli ilə yaradılmış dediyimiz Xan sarayı, Karvansaray və s. ola bilər. Təbiətə gələndə daha çox şəlalədir, təbiət abidələridir. Bunlara baxmaq üçün gəlir insanlar. Amma hər ikisini birləşdirən bir yerdəyik. Yaradılmış antropogen mənşəli ən gözəl meşə, Şam meşəsidir. Burada ətrafdakı mənzərədən görürsünüz, sırayla əkilmiş şam ağacları var. Bu meşənin salınması 70-ci illərdə təşəbbüs göstərilib. O dövrdə Lenin adına Şəki İpək Kombinatının direktoru olan Tacəddin Əfəndiyev təşəbbüs göstərir. Deyir ki, Kiş çayının sağ sahilinə bir meşə salaq. Bu həm Kiş çayı bilindiyi kimi ölkədəki ən bol sulu, ən çox fəlakətə səbəb olan çaylardan biridir. Həm ümumiyyətlə sel olanda kəndi qorusun, qalan vaxtlarda da kəndin torpağı yavaş-yavaş çay yuyur aparır, o eroziyanın qarşısını alsın. Bu, həmin dövrdə Şəkinin birinci katibi, yəni daha doğrusu həmin dövrki adı ilə Azərbaycan Komünist Partiyasının Şəki Şəhər Komitəsinin birinci katibi Sadıq Murtuzayev tərəfindən müsbət qarşılanır Şəkinin birinci katibi, Şəkinin indiki sözlə desək, icra başçısı sayılırdı. Onlar sonra planlaşdırma eləyirlər. Bu şamlar Azərbaycana aid ağaclar deyil. Bunlar Kırım şamıdır. Ukraynadan, Stavropoldan toxumları gətizdirilir Şəkiyə. Kiş kəndinin ərazisində bu toxumlar düzərdilir, bu əraziyə əkilir. Bu ərazi 62 hektardır. Aşağıda Kiş kəndinin yuxarısından başlayır və buradan düz davam eləyir, gələrsən görərsən qalasına qədər. Bu ərazidə meşə əkiləndən sonra bu meşə özünə xas bir ekosistem yaradıb burada. Bəzi quş növləri var ki, meşə böyüyəndən sonra bu əraziyə gəlib. Yeni növlərdir. Çoxlu göbələk növləri var. Biz burada videolar da çəkirik Elgün müəllimlə göbələklərlə bağlı. Bəzi növlər var ki, Azərbaycanda sırf buradadır. Və Azərbaycan elminə də belə daxil olub. Şəkinin filan ərazisində bu göbələk var deyə. Bu meşə əkildiyi bu 62 hektarlıq ərazidə qalmır. Bu ağacların toxumları ətrafa yayılır. Yəni, olduğu yerdə çox gözəl bir ekosistem yaratmağından əlavə, kənarı da artıq gözəlləşdirməyə başlayır. 5 ildən, 10 ildən sonra bunun həcmi daha da artacaq. 5 hektar, 10 hektar bəlkə də artıb bu gözəlliyi ətrafa meşə öz-özündən yayacaq. Məncə, bir insanın özündən sonra qoya biləcəyi ən gözəl miraslardan biridir. Bu məlumatları bu Şam meşəsi ilə bağlı bir material hazırlayırdım mən. Onda Elmlər Akademiyasının Şəki Elmi Mərkəzindən bir nəfər nümayəndə ilə danışdım. Ondan aldım. Adamların adlarını, məsələn, Tacəddin bəyin adını tutaq ki, təşəbbüs eləyən adamdır. O dedi, amma sonra mən fikirləşdim ki, mən bunu təkrar bir baxım, vəzifəsini, adını, soyadını, hamısını deyim. Çünki belə bir işə görmüş, belə bir işə səbəb olmuş bir adamı adını çəkmək lazımdır, əgər belə bir yerdə biz hal-hazırda içində dayanıb video çəkə bildiyimiz bir meşənin yaranmasına səbəbkar olubsa. Şəkiyə gələn dostlarımıza bura gəlməyi mütləq tövsiyə eləyirik. Birincisi, gəlib kamp eləmək istəyən, çadır qurmaq istəyən ya da piknik eləmək istəyən adamlar olur. Onlara tövsiyə eləyirik, gəlsinlər və çox bəyənirlər buranı. Bundan əlavə şəhərin içərisində gəzirlər, amma sərin bir yer axtarırlar gəlmək üçün. Bu ərazi yayda da sərin olur, hətta dağa yaxındır deyə axşamlar soyuq da olur deyə bilərik. Göndəririk bu hissələrə. Bu 62 hektarın içərisində istirahət mərkəzləri var. Bura dövlətə məxsusdur. Oradan icarəyə götürüb içərisində istirahət mərkəzləri işlədirlər və hamısı üçün bunu deyə bilərəm. Ki, hamısı çox qəşəng qoruyurlar meşəni. Kəsilmiş ağac demək olar görə bilməzsiniz. Ancaq quruyanda kəsirlər. Buna sanitar qırma deyirlər də meşə terminologiyasında. Amma bu videonu çəkdiyim yer Narınqaladır. Narınqala istirahət mərkəzi. Burada hər sezon bitəndən sonra böyük bir ərazisi var. Bu ərazinin təmizlənməsinə çox böyük məbləğlərdə pul xərcləyirlər. İnsanlar işləyir, bütün kollar gördüyünüz hamısı təmizlənir. Əgər bu bir sezonda təmizlənməsə, meşənin aşağıda bəzi yerləri var.
ağaclar hündürlükdə kol var. Ağacların içərisində nəinki belə gözəl mənzərəni görmək, ümumiyyətlə yaxınlaşmaq mümkün deyil. Elə hissələr var. Bundan əlavə Xanlənd, məşhur zipline, Şam meşəsinin bitdiyi hissədədir. Ortada Şam bağı deyən bir istirahət mərkəzi var. Sərin deyən, sərin məkan yanılmıramsa, elə bir yer var. Piknikdən və kampingdən ötürüdür. İçərisində besedkaları var. Burada da daha çox infrastruktur qurulub. Kotejləri var. Gözəl kotejləri var. Onları da indi birazdan çəkəcəyik. Sadəcə iki şey var. Bir, ərazi gözəldir öz yerində. İkincisi də bura baxan adamların bütün istirahət mərkəzlərinə deyirəm. Meşəyə qulluq eləmələri bunu da gələcək nəslə saxlamaqdan ötürü çox möhtəşəm bir şeydir. Yəni, bunu eləyə bilirlərsə, halal xoşlar olsun. İstifadə eləsinlər meşəni. Əslində, meşənin istifadə eləmək dediyimiz şey budur. Turizm məqsədi ilə istifadə eləmək, resursu bitirməməkdir. Kəsib istifadə eləmək, görürsünüz də çox qəşəng ağaçlar var, bunlardan ev dikmək olar. O istifadə bir dəfəli istifadə olur. Bayaq dediyimiz o gözəl dizayn olunmuş taxtadan, kotejlərdən birinin yanındayıq. Şəkil çəkdirmək üçün ən qəşəng yerlərdən biridir. Ümumiyyətlə, Şam meşəsi həm yayda çox qəşəngdir, həm də qışda yerdə qar olsun ya da olmasın. Qar olanda bir başqa gözəl olur. Mütləq gəlin bura. Qar olmayanda da hər tərəfin boz olduğu vaxtda, payızda ya da qışda bura çox gözəl olur. Yaşıl belə xətt gedir, kənardan baxanda görmək olur. Bura şəhərin, Şəkinin mərkəzindən deyək ki, bir 15-20 dəqiqə maşınla məsafədədir. Şəkiyə gələndə, gəzməyə yer axtaranda, vaxtınız varsa bir neçə saatlıq, bu Şam meşəsində mütləq gəlin. Bunun kimi yerlər barədə yenə xəbərdar olmaqdan ötürü, daha çox məlumat almaqdan ötürü kanalımıza abunə olmağı, videolarımızı bəyənməyi, paylaşmağı və koment yazmağı unutmayın. Sizlər koment yazdıqca biz də daha maraqlı yerləri tapıb, daha gözəl videolar çəkmək üçün daha motivasiyalı oluruq. Özünüzdən müğayət olun, xoş istirahətlər.